Müvəqqəti atəşkəsə elan olunmasına baxmayaraq Sudandakı gərginlik regionda sülhü təhdid etməkdə davam edir. BMT baş katibinin xüsusi nümayəndəsi Volker Pertes Sudanda atəşkəsə tam əməl olunmadığını bildirib. Onun sözlərinə görə, qarşıdurmalarla bağlı xəbərlər gəlməyə davam edir. Yalnız bəzi yerlərdə müvəqqəti atəşkəsə əməl olunur. Pertes bildirib ki, ordu qüvələri və xüsusi təyinatlılar bir-birini razlaşmaları pozmaqda ittiham edirlər. O əlavə edib ki, hazırda Qərbi Darfurda döyüşlər yenidən başlayıb. Şimali Kardofanda da fasilələrlə qarşıdurmaların olduğu bildirilir. Ölkəni tərk edən vətəndaşların sayı artıq 100 min nəfərə çatıb.